Demək, e, Mon motosiklidir. Bu gün yağın dəyişmə qaydasını göstərmək istəyirəm. İnternetə baxdım, demək olar ki, yoxdur. Əslində özüm də bilmirəm. E, sadəcə olaraq təxmin edirəm ki, maşın yağı kimi. Adi Demək 19 boltdur burada. Bunu açandan sonra altına bir dənə qab qoymuşam əvvəlcədən. Orta podyumun ikində açmışam. Patskletin demək yağ süzülür. Təxminən 800 qram, 750-800 qram yağ gedir 50 qrupluq motoru. İndi gözləyirik 3-4 dəqiqədir açmışıq motoru. Qırış ıı, boltunu yağ süzülür. Görünür ki, yağ süzülür. İndi dəyişilməsini də göstərəcəm. Burada da yağın bunu saxla. Bunu da saxla. Bura. Ya buradan siz necə bunu açırıq bunu. Bu şpadı yanlış budur. Bunu da təmizləyəcəyik. Bunda daha yaxşı olar ki, bunu demək açandan sonra yağ süzüləndən sonra istərsiniz qalır. Burasını indi nasosla, kimdə kompressor varsa kompressorla burub içindəki yağı tam şəkildə çıxarda bilər bax nasusun ucuna belə bir şey bağlayırıq ki hava keçməsin də qıraqdan hava qəbul eləməsin. Sağır buradan e, şipoya gəlir. Davam vur. Bax görürsüz istəyisəniz içəridə qalan yağ yəni bu gözləmə ilə çıxan deyil. Nasosla bu buradakı sapondun nasosu görürsüz yəni indi var. Görürsüz hava onun içində olan nasosun daha doğru yağı basıb çıxarır. Stop elə.